2024-cü ildə bir neçə yaşayış məntəqəsinə köçkünlər, keçmiş qaçqınlar qayıdacaqlar. Bu müjdəni mən bugün onlara vermək istəyirəm və bildirmək istəyirəm ki, il ərzində Kərkicahan, Malbəyli, Turşsu kəndləri tam bərpa edilib, keçmiş köçkünlərin sərəncamına veriləcək. Eyni zamanda il ərzində Xocalı sakinləri öz evlərinə qayıdacaq və Xankəndi sakinləri də öz evlərinə qayıdacaq. Bundan başqa bir neçə yaşayış məntəqəsi də keçmiş köçkünləri qəbul etməyə hazır olacaq.